əziz qonaqlar, əziz dostlarımız, əziz musiqiçilərimiz. Namiq qardaşım, Allah səni xoşbəxt eləsin. Allaha çox şükür, səni toyumu gördünüz. Namiqlə bir neçə il bir yerdə çalışmışıq. Elbrus müəllimin rəhbərliyi ilə ansamblda işləyirdik. Həmişə də Namiqə deyirdim ki, Namiq inşallah evlən. Bir yaxud deyirəm ki, səni toyu gözləyənlərdən də biri mənəm. Doğrudan da çox xətir mənim əziz olan qardaşımdır. Natiq qardaşım, sənə də gözün aydın olsun bir böyük qardaş kimi. Namiq xoşbəxt ol, sən xoşbəxtliyə layiq qardaşsan. Və burada məndən böyük olan musiqiçilərdən çox-çox üzr istəyirəm icazənizlə. Etiram qardaşım da ki, maşallah, elə gözəl oxudu ki, indi görək, bu cür oxumaqdan sonra oxumaq görək nə təraldı. İndi mən də bir-iki ağız. Elman qardaşımız, Elman müəllimdən var eləsin, Ənvər müəllimi başda olmaq, bütün musiqiçilərimiz var olun. Yeah.
dərdlər tamam aşikar olaydı. Çox sağ olun.